MTV-nin ad günü münasibəti ilə televiziyada toplantı keçirilib. Televiziyanın icraçı direktoru İqbal Məmmədəliyev bütün əməkdaşları təbrik edib və bir illik fəaliyyət dövründə MTV-nin qazandığı uğurlara danışıb. Bugün El Regional Televiziyasının bir yaşı tamam olur. Bu münasibətlə bütün kollektivin iştirakı ilə televiziyada toplantı keçirilib. Televiziyanın icraçı direktoru İqbal Məmmədəliyev əməkdaşları təbrik edərək, televiziyanın bir illik fəaliyyəti dövründə əldə olunan uğurlara görə minnətdarlıq ifadə edib. LTV-ni böyük bir ailə adlandıran televiziya rəhbəri hər zaman elimizin kanalı devizinə sadiq qalmağı tövsiyə edib. Qeyd edək ki, El Regional Televiziyası 2009-cu ilin iyul ayının 17-sində saat 17:00-da info xəbərlər buraxılışı ilə yayıma başlayıb. İcraçı direktor İqbal Məmmədəliyev bir yaşlı televiziyanın gələcək yayım strategiyasından söz açıb. Televiziya elə birinci sənət növüdür ki, burada heç nəyi gizlətmək mümkün deyil. Yəni, bizim fəaliyyətimiz göz qarşısındadır. Çəkişib vuruşmağımız, çalışmağımız qiyməti tamaşaçı verir. Yəni, ekranda da hamısı. Buna görə mən özümüzdən çox danışmaq istəmirəm. Bir il ərzində müəyyən auditoriya toplaya bilmişik. Bu son deyil. Sentyabrdan müxtəlif janrlı verilişlərlə bir daha tamaşaçıların zövqünü oxşayacaq. Bir neçə talk show-umuz olacaq, bir neçə musiqili, əyləncəli yarışmalarımız, proqramlarımız olacaq. İcraçı direktor İqbal Məmmədəliyev LTV-nin beynəlxalq layihələrə informasiya dəstəyi verdiyini bildirib. O, bu baxımdan Rusiya-Azərbaycan dostluq avtoyürüşünü televiziyamızın dəstək verdiyi ən uğurlu layihələrdən hesab edib. İqbal Məmmədəliyev LTV-nin müxtəlif səhvgili festivallarda uğurlara imza attığını bildirib və bu uğurların davamlı olacağını qeyd edib. Sonda televiziya rəhbəri bütün LTV tamaşaçılarına təbriklərini çatdırıb. Efirə çıxmamız münasibəti ilə hər birinizi və hamımızı, bütün elimizi təbrik edirəm. Bundan sonra da elimizin kanalı devizinə sadiq qalaraq zövqləri oxşayacaq.